Uzun müddətdir təqaüd alırdım. 7-8 ildir. Keçən il fevral ayında təzədən müəyyəndən keçmək növbəm idi. Növbədən keçəndən sonra, uzun müddətdən sonra gözlədim, bir cavab gəlmədi. Dekabr ayına kimi gözlədim, bir cavab gəlmədi. Kanalımıza Lənkəran şəhər sakini Nəmsəddin Nəzərov müraciət edərək bildirir ki, o 8 ildir təqaüd alıb və əlilliyi müddəti bitdikdən sonra pensiya üçün yenidən müraciət edib. Hətta Bakıda əyani müayinə zamanı Yusuf adlı həkimin ona əlillik təyin edildiyini, sadəcə növbə çox olduğu üçün 2-3 aydan sonra ona pensiya veriləcəyini bildirib. Lakin indiyənədək o təqaüdünü ala bilmir. Sosial vəziyyəti çətin olan şikayətçi aldadıldığını iddia edərək aidiyyəti qurumlara müraciət edir və ona köməklik edilməsini xahiş edir. Lənkəran şəhər Göyçümən kənd sakiniyəm. Uzun müddətli təqaüd alırdım. 7-8 ildir. Keçən il fevral ayında təzədən müəyyəndən keçmək növbəm idi. Növbədən keçəndən sonra, uzun müddətdən sonra gözlədim, bir cavab gəlmədi. May ayında cavab gəldi, dedilər ki, sizin form 88 səhvi doldurulub. Bununla əlaqədar olaraq mən yenidən poliklinika müraciət elədim. Poliklinika mənə başa saldı ki, bizdə burada heç bir şey yoxdur. Sənin oynaqların ikisi də çürüyüb. Başqa deyir, get VTK-ya müraciət elə. Mən də gəlib Lənkəran şəhər VTK-sına müraciət elədim. Onlar mənim email şəkildə xəstəliyimi çəkdilər, yazdılar. Əlilliyin bərpa mərkəzində İlkin Yusif odlu həkimə göndərdilər. Uzun müddət gözlədim, sonra bir cavab gəlmədi. 19-20-sə dəfələr müraciət etdikdən sonra axırda mənə dedilər ki, sən Bakıya gəlməlisən, əyanı müayinə olunmalısan. Sentyabrın 29-u 2021-ci ildə mən Bakıda Əlillər Mərkəzində oldum, 9-cu kabinetdə. Həmin gün növbədə hansı həkim olduğunu müəyyən eləmək olar. Mənim müəyyən etdikdən sonra əlillimin təyin olduğunu mənə bildirdilər. Hətta dedilər ki, mart ayından tam əlillim təyin olundu, ikinci qrup, qrupumu da dedilər. Arxayın o, ancaq xahiş edilər ki, növbədə adam çox olduğuna görə 2-3 ay pensiyamız gec alacaqsınız. Bununla əlaqədar təzədən mən qayıtdım Lənkərana, dekabr ayına kimi gözlədim, bir cavab gəlmədi. Dekabr ayından sonra, yenidən mən 19-20-də müraciət etdikdən sonra, mənə dedilər ki, səni heç bir kəs qeydiyyətə almayıb. Mənim vəziyyətim olduqca ağırdı, qışın bu vaxtında gəlib qazımı da kəsiblər, hər halda qazısı oturmuşam evdə, heç başqa yerdə bir gərilim yoxdur. Mənə bir köməkliyi göstərin. Mənə bir xaşır bu video vasitəsilə, səslə. Mənə bir cavab verin. Mən bilim ki, bundan sonra hansı yoluna gedəcəyəm, nə edəcəyəm, necə məcbur olub öz hüququmu müdafiə edəcəyəm. Məsələ ilə bağlı Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin tabeliyində Dövlət Tibbi Sosial Ekspertiza və Rehabilitasiya Agentliyinin İctimaiyyətlə Əlaqələr Şöbəsinin müdiri Tural Qurbanovla əlaqə saxladıq. Onun sözlərinə görə, Lənkəran rayon sakini Nəzərov Nəmsəddin Həbib oğlu həkim ekspertlər tərəfindən artıq əyani müayinə edilib və ona qanunvericiliyə uyğun olaraq artıq 3-cü qrup müddətsiz əlillik təyinatı aparılıb, deyə o bildirib.